Ukraynanın paytaxtı Kiyev şəhəri hazırda ruslar tərəfindən bombardman edilir. Bir neçə dəqiqə əvvəl şəhərdə həyəcan siqnalları verilməyə başlayıb. Hər an aviazərbə ola biləcəyi barədə məlumat verilib. Kiyevin meri Vitali Kliçko şəhərə hücum ərəfəsində ərazi müdafiə qüvvələrinin yerləşdirildiyini açıqlayıb. Bununla bağlı Telegram sosial şəbəkəsindəki hesabında paylaşım edib. Onun sözlərinə görə paytaxtda körpülər mühafizəyə və xüsusi nəzarətə götürülüb. Onların üzərində Ukrayna Silahlı Qüvvələrinin hərbi texnikası və döyüşçüləri növbə çəkir. Bundan əlavə şəhər meri aviazərbələrə məruz qalma ehtimalını önə sürərək, sakinlərə zirzəmilərdə gecələməyi məsləhət görür. Həmçinin Kiyev əhalisinin nəzərinə binalarda, səkilərdə və ya yaşıllıq sahələrində işarələr görsəniz, bu barədə dərhal hüquq mühafizə orqanlarına və ya bələdiyyə təhlükəsizlik orqanlarına məlumat verin və ya özünüz boyayın, torpaqla doldurun. Bunlar düşmən atəşini düzəltmək üçün boya ilə tətbiq olunan xaçlar və dairələr ola bilər, deyə Kliçko vurğulayıb. Подожди. Что такое? Thank you.